Mən belə fikirləşirəm ki, bu yay mövsümündə həm də bu Ramazan bayramına təsadüf elədiyinə görə bu tədbirin büyük önəmi var. Yəni bu sırf yay festivalı və gənclərimizə dəstək xarakteri daşıyır və burada sadəcə hamı laureat olacaq. Yəni oxuyan 21 gəncin hər birinə önəm verəcək. Onlara Qafqaz Media İctimai Birliyində İsveç Bütün Azərbaycan Televiziyasının dəstəyilə hazırlanmış yay festivalı ödülü, eyni zamanda laureat diplomu veriləcək və bildiyiniz kimi idarə heyətinin üzvlərinin hamısının imzası ilə bunu alan gənclərin hər birinə mən qarşıdan gələn 11 ayın sultanı olan Ramazan bayramınız mübarək olsun deyir və müqəddəs Qurani Kərimimizin bizə örnək qoyaraq bu Ramazan bayramında hər kəsi mən ürəkdən təbrik edirəm. Müsəlman bacı qardaşlarıma oruç namazınız Allah tərəfindən qəbul olmasını diləyirəm. Və bugün bu Ramazan günündə hər kəsin aldığı bu laureat diplomu hesab edirəm ki, onların addımladığı bir önəm dönümündə onlara bir xarakterik pillevari yüksəliş olacaq inşallah. Sağ olun.